Ali Məclisi, Naxçıvan Muxtar Respublikasının Nazirlər Kabineti, bütün nazirliklər, devlet komiteleri, bütün müəssisələr, təşkilatlar, sənaye, tikinti, kənd təsərrüfat müəssisələri, ayrı vətəndaşlar, vətənpərvər insanlar bütün yardımlarını, bütün köməklərini məhz və məhz Azərbaycanın milli ordusuna və onun Naxçıvanda yerləşmiş hərbi hissələrinə kömək etməlidir. Bu bizim üçün müqəddəs və şərəfli vəzifədir. Bugün Azərbaycan milli ordusunun hərbi hissələrinin az bir hissəsi bu meydanda toplanır. Ancaq onlar önce Naxçıvanda yerləşən Azərbaycan milli ordusunun hissələrini təmsil edir. Azərbaycan milli ordusunun burada təmsil edir. Bu önümüzdə olan hərbi cərgələrdə bizim qəhrəman Muxtar, onların hamısına biz cəsarət, mətanət, qəhrəmanlıq arz edirik. Onlar yeni yaranmış ordunun yeni əsgərləri və davetlərində. Onların qarşısında çox böyük yol var. Onlar gərək hərbi peşəni, hərbi iqtisası, hərbi bilik və insasınlar, hərbi intizam, əskəri intizam gərək bizim orduda polatdan da möhkəm olsun. Sizin hamınıza daha da böyle cəsarət, qəhrəmanlıq dilirəm. Birinci, sizin hər bir işiniz halk tərəfindən qiymətləndirəcək və torpağı müdafiə etmək, Azərbaycanın müstəqilliyini qorumaq kimi vəzifəmiz həmişə bütün gələcək nəsillər tərəfindən yüksək qiymətləndiriləcək. Sizə qullar arzulayıram, sizə can sağlığı arzulayıram. Bura toplaşan Naxçıvan şəhərinin, Naxçıvan Muxtar Respublikasının vətəndaşlarına, bizim bacı və qardaşlarımıza bir daha can sağlığı, saadət, bu həyatın ağır və çətin devirdə səbir diləyirəm və sizi əmin etmək istəyirəm, əziz Naxçıvanlılar, ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisi gərgin işi ilə üzərinə düşən vəzifənin məsuliyyətini hiss edərək, həm Naxçıvanın ağır iqtisadi, sosial, lokal şəraitində yaşadığı bir devrdə bu vəziyyətdən çıxarılması üçün həm qış mövsümünün müəyyən qədər yüngül vəziyyətdə keçirilməsi üçün həm də Naxçıvan Muxtar Respublikasının torpaqlarını müdafiə etmək üçün əlindən gələni əsirgəməyəcək və biz çalışacağıq ki, Naxçıvan Muxtar Respublikasının Naxçıvan xalqının bu böyük etimadını qoruyaq, Azərbaycanın tərkib hissəsi olan müqəddəs Naxçıvan torpağını daimi Azərbaycan tarixinin böyük ənənələrinə sədaqət hissiyle yaşamak ve inkişaf ettirerek sizin hamınızı bu böyük bayram münasebetiyle bir daha yürekten tebrik ederim. Hamınıza can sağlığı, saadet, bütün işlerinizde ulular dileğiyle. Sağ olun.
Çünkü dötleri hatta dağlılarında katılın noktası otoru şahlardır. Sweetos. You. Consider Nama you created how you can